Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın Xankəndi şəhərində gərginlik artmaqdadır. Oxu24.com erməni Telegram kanalına istinadən xəbər verir ki, Xankəndindən olan bir qrup erməni danışıqlar aparmaq üçün Laçın yolu ilə sülh məramlıların yanına gedib. Bundan əvvəl yayılan informasiyada qeyd edilmişdi ki, sabah dekabrın 25-də Xankəndində miting keçirilməsi planlaşdırılır. Hadisə yerindən videonu təqdim edirik.